Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden administrasiyası İrana qarşı böyük hücuma hazırlaşır. Bu barədə NBC televiziyası Amerikalı rəsmilərə istinadla məlumat yayıb qeyd olunur ki, bu İranın İsrailin dövlət obyektlərini hədəf almasına cavabdır. Washington hesab edir ki, İran İsrail hökumətinin hədəflərinə 100-dən çox pilotsuz təyyarə və onlarla qanadlı raket atıb. Rəsmi qeyd olunub ki, Amerika Birleşmiş Ştatları və İsrail Yahudi dövlətini qurmaq üçün hərəkətləri yaxından əlaqələndirirlər.